Rəhman və Rəhim olan Uca Allahın adı ilə. Əziz və dəyərli izləyicilər, hər birinizi Allahın salamı ilə salamlayıram. Uca Rəbbimizin lütfü, rəhməti, inayəti, ümmət-i Muhammedin və siz dəyərli qardaş və bacılarımızın üzərinə olsun. Bugün söhbət açacağımız mövzu Əhl-i Beyt bağçasının ilk imamı, Allah Rəsulunun qardaşım dediyi Həzrət Əli əleyhissalam haqqında olacaqdır. O mübarək imamın bugün mövlud günüdür, dünyaya göz açdığı gündür. Bu münasibətlə bütün müsəlmanları, dəyərli qardaş və bacılarımızı təbrik edirik. Uca Rəbbimiz onun kimi olmağı, onun kimi yaşamağı, ona bənzəməyi, onun Allahı necə tanıyırdısa tanımasından, onun Allaha necə qulluq ibadət etməsi var idisə, onun qulluq və ibadət etməsindən, onun necə insanlığa xidməti var idisə, onun xidmətindən hər bir müsəlmana nəsib etsin. Onlar Allaha elə bir formada inandılar ki, inandıqlarından sonra zərrə qədər olsun, bir an olsun, bir nəfəsi alıb vermək qədərində olsun, qəflət içərisində yaşamadılar. Həzrət Əli əleyhissalam mübarək Rəsula 10 yaşında nübüvvətini təsdiqlədikdən sonra, Allaha inandıqdan sonra o gündən ömrünün sonuna qədər iman əsasları üzərə yaşadı. İslam əsasları üzərə yaşadı. Qur'an əsasları üzərə yaşadı. Mübarək imam Kəbənin içərisində dünyaya gəldi. Nə böyük xoşbəxtlikdir ki, Allahın evində dünyaya göz açasan. Yəni, sənin aldığın nəfəs Allahın evinin havasıdır. Allahın evində dünyaya göz açır, Kəbə evində dünyaya göz açır və ömrün sonluğu da Allahın evində, məsciddə zərbətlənərək şəhadətə qovuşur. Həzrət İmam Əli əleyhissalam Allah Rəsulunun yanında böyük bir sədaqət göstərdi, böyük bir vəfa göstərdi. Həzrət Əli əleyhissalam Allah Rəsulu yanındakı insanlara hansı təklifi verdisə, hansı köməyi istədisə, hansı yardımı istədisə, hər kəsdən öncə əlini qaldırar, mən edərəm ey Allahın Rəsulu, məndən istə ey Allahın Rəsulu. Halbuki o maddi imkanları olmasa belə, Allah Rəsulunun yanında daima özünü ona qardaş olaraq, yardımcı olaraq göstərirdi. Bütün döyüşlərdə Allah Rəsulunun yanında olar, Allah Rəsulunun yardımına qaçar, vücudu ilə, canı ilə onu qorumağa çalışardı. Və Allah Rəsulunun yolunda ölümdən belə zərrə qədər tərəddüd etmədən, qorxmayan mübarək imam ən böyük sübutu Allah Rəsulu Məkkədən Mədinəyə gələrkən onun yorğanında, döşəyində uzanıb, yorğanı üzərinə çəkər, ölüm döşəyinə uzanar, onun yolunda, təbii ki, İslamın yolunda, Allahın yolunda öldürülmək təhlükəsi olsa belə, gözünü qırpmadan, zərrə qədər tərəddüd göstərmədən, həyəcana qapılmadan o döşəyə girər, yorğanı da üzərinə çəkərdi. O mübarək imam yaşadığı həyatda zöhd içərisində, təqva içərisində yaşadı. Allaha olan imanı zərrə qədər zəifləmədi. Allaha olan imanı və təqvası sayəsində ətrafında olacaq mərifət sahibi insanlar yetişdirdi. Və o mübarək imama vəlilər sultanı deyirlər ki, vəlilərin, övliyaların sultanı hesab oldu. Allah Rəsulü onun haqqında buyurdu, mən elmin şəhəriyəm, Əli isə onun qapısıdır. Mən hikmətin şəhəriyəm, Əli isə onun qapısıdır. Allah Rəsulü bir elm şəhəridirsə, o elm şəhərinin qapısı Həzrət Əli əleyhissalam oldu. Allah Rəsulü hikmətin şəhəridirsə, o hikmət şəhərinin qapısı mübarək imam Həzrət Əli əleyhissalam oldu. Və Həzrət Əli əleyhissalam o Əli əleyhissalam idi ki, Allah Rəsulunun vücudumun parçası dediyi, özümdən bir hissə dediyi Həzrət Fatimə anamızın həyat yoldaşı idi. O mübarək imamın övladları Həzrət İmam Həsən əleyhissalam idi, Həzrət İmam Hüseyn əleyhissalam idi, Həzrət Zeynab
salamullah aleyhə idi. O cür böyük övladlar yetişdirdi. O cür böyük fədakar İslamın xidmətçiləri yetişdirdi. Həzrət Əli əleyhissalam yaşadığı dövrdə fəqirin halına yanan, yoxsulun halına yanan, varlığı ilə şeytanı belə qorxuya salan mübarək bir imam idi. Bugün biz Həzrət Əli əleyhissalamın mövludundan danışırıq. O günü özümüz üçün sevinc olaraq qeyd edirik. Həzrət Əli əleyhissalamın üzərindən əsrlər keçməsinə baxmayaraq mövludunu günümüzə daşıyır və o mübarək imamın mövludundan, varlığından, dünyaya gəlişindən dərslər götürməyə çalışırıq. Təbii ki, sevmək kifayət deyil. Sevən sevdiyinə bənzəyər. Və biz əgər həqiqətən Həzrət Əli əleyhissalamı seviriksə, sevdiyimiz imama bənzəməli, onun yolu ilə getməli, onun necə həyat yaşayırdısa, təbii ki, eynisini yaşamaq qeyri-mümkündür. Onun yaşadığı kimi həyat yaşamaq məcburiyyətindəyik. Həzrət Əli əleyhissalam bizim rəhbərimiz, imamımız deyiriksə, onun İslama xidməti necə idisə, biz də onun kimi İslama xidmət etmək məcburiyyətindəyik. O insanlığa necə yanırdısa, qapısına gələn bir yoxsul ehtiyacını istəyər, Həzrət Əli əleyhissalam bu yoxsulun ehtiyacını ödəyər, sonra oturub hönkür-hönkür ağlayardı. Soruşanda ki, ey imam, sən o yoxsulun ehtiyacını ödədin, o istədi, sən də verdin. Nə üçün ağlayırsan? Mübarək imam buyurur ki, nə üçün o mənə gəlmədən mən ona getmədim? İmam yaşadığı ömürdən bir hissəsi, həyatının bir anını bizə göstərir ki, sizə gəlmədən siz gedin. Sizdən istəmədən siz verin. Siz insanlığa nümunə olun. Siz insanlığa örnək olun. Allahı tanımada, mərifət sahibi olmada Həzrət Əli əleyhissalam böyük bir üstün məqam sahibi idi. Bugün biz Həzrət Əli əleyhissalamı seviriksə, Həzrət Əli əleyhissalamın tanımasından öz həyatımıza bir pay çıxmalıyıq. Həzrət Əli əleyhissalamın tanıması necə idi? Həzrət Əli əleyhissalam Həmmam xütbəsində təqva sahiblərini necə anladırdı? Bugün Həzrət Əli əleyhissalamın Həmmama anlatdığı təqva sahibləri biz də ola bilirikmi? Onun anlatdığı təqva sahiblərinə bənzəyə bilirikmi? Yəni, həqiqətən də mi Həzrət Əli əleyhissalamı biz sevgidə sadiqik, sədaqətliyik? Burada özümüzə sual verməli, təbii ki, sevirik. Amma sevgimizi yenidən bir gözdən keçirtməyə ehtiyac var ki, bugün Həzrət Əli əleyhissalamın mövlud günüdür, bugün bir fürsət günüdür. O mübarək imamı düşünək, təfəkkür edək, həyatını gözümüzdən keçirək, baxaq. Təbii ki, bütövlükdə onu anlamaq çətindir. Allah Rəsulu buyurur ki, Ya Əli, Allahı mən və səndən başqa heç kəs yaxşı tanımadı. Məni də Allah və səndən başqa heç kəs yaxşı tanımadı. Səni də Allah və məndən başqa heç kəs yaxşı tanımadı. Əgər Allah Rəsulu Əzrət Əli Əleyhisselam haqqında bu cür buyurur ki, səni Allah və məndən başqa heç kəs yaxşı tanımadı, biz də Həzrət Əli Əleyhisselamı yaxşı tanımırıq. Amma yaxşı tanımağa çalışsaq, bu gün fürsətdir ki, o mübarək imamın da ruhaniyyəti bizim həyatımıza nəzər salsın, bizim qəlbimizə nəzər salsın, bizim yaşayışımıza nəzər salsın, Allah da o mübarək imamın vəsiləsi ilə bizə nəzər salsın, bizim dəyişmək, dəyişilmək istədiyimizi görsün və bizi dəyişdirsin, bizi təmizləsin, bizi mübarək imamın yolunda olanlardan, izi ilə gedənlərdən, həqiqi sevənlərindən qərar vermiş olsun. Mövludunuz mübarək olsun.